Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İran tərəfi Azərbaycanla sərhəddə Naxçıvan yaxınlığına qoşun yığır. Oxu24.com trendə istinadən xəbər verir ki, bu barədə görüntülər sosial şəbəkədə yayılıb. Qeyd edək ki, İran mediası tərəfindən paylaşılan bu videoda hərbi texnikanın hərəkətini müşahidə etmək olur. Xatırladık ki, İran ötən ildə qoşunlarını Azərbaycanla sərhəddə yığaraq təlimlər keçib.